Axstafada yol nəqliyyat hadisəsi baş verib. Hadisə Bakı-Qazax magistral yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. 2002-ci il təvəllüdlü Hacızadə Rəşid İxtiyaroğlu idarə etdiyi VAZ 2107 markalı minik maşını ilə hərəkətdə olan zaman idarə etməni itirib. Nəticədə avtomobil yol kənarındakı ağaca çırpılıb. Qəza zamanı sürücü xəsarət alaraq xəstəxanaya yerləşdirilib, vəziyyətinin kafi olduğu bildirilir. Hadisə yerinə dövlət yol polisi əməkdaşları cəlb olunub. Faktla bağlı araşdırma aparılır. Yok. Hadi gelsinler lan aba. Yeterli dalında gelecek. Kız maşın